Yaxın gələcəkdə Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasına nail olmaq mümkün olacaq. Lakin əsas məsələ zaman deyil, bütün məsələlərin yekun həllidir. Bu barədə jurnalistlərə açıqlamasında Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Bildirib ki, Azərbaycan, Rusiya və Ermənistan nümayəndələri tərəflər arasında məsələləri müzakirə etmək üçün gələn həftənin sonunda Moskvada toplaşacaqlar. Kreml sözcüsünün sözlərinə görə çətin ki, indi kimsə sülh müqaviləsinin imzalanmasının dəqiq tarixini proqnozlaşdıra bilsin. Qeyd edək ki, mayın 25-də Moskvada Azərbaycan prezidenti İlham Əliyevin Rusiyanın dövlət başçısı Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyanla üçtərəfli zirvə görüşü olub.